insanın içində müəyyən qorxular var. Qorxunun təyinatı insanı qorumaqdır. Qorxu olmasa, biz ağla sığmaz risklərə gedə bilərik. Sadəcə olaraq, fobiya onun xroniki hal alması deməkdir. İnsanlar müəyyən məsələlərdə çox qüvvətlidirlər. Deyək ki, pəhləvan kimi adamdır, 10-15 nəfərin qabağına çıxa bilir, amma bir dənə örümçəkdən qorxur. Örümçək fobiyası ola bilər. Yəni, bu adamın qorxaq olması anlamına gəlməz, bu emosional şərtləndirmədir. Uşaq vaxt üstünə pişik atıblar, pişikdən qorxur, artıq pişiyi televizorda da görəndə bədəni simptom verir. Və yaxud da ki, liftdə bir dəfə problem yaşayır, davamlı olaraq liftdən qorxa bilir. Hazırda 500-dən çox fobiya növünün mövcudluğu sübut olunub. Araşdırmalar göstərir ki, dünyada hər 8 nəfərdən biri hansısa fobiya növündən əziyyət çəkir. Zoofobiya ən çox yayılmış qorxular sırasındadır. Bəlkə də fobiyalar arasında məntiqi izahı olan yeganə qorxu növüdür. İtlər insanların ən sadiq və yaxın dostu olsa da, onlardan qorxanlar da az deyil. Həmin qorxuya kinefobiya deyilir. Dünya əhalisinin 46%-i dentofobiyadan əziyyət çəkir. Bu, diş həkimlərinə qarşı olan qorxudur. Fobiya növləri zamana, məkana və dövrün tələbinə görə dəyişilə bilir. Son zamanlar pandemiya ilə əlaqədar olaraq koronofobiya çoxalmaqdadır. Əvvəllər koronofobiya deyilən bir anlayış yox idi. Qorxunun olması üçün qorxulacaq obyektin olması lazımdır. Fobiyası olan insan bir evdə yaşayırsa, ailə üzvləri də onun narahatçılıqlarından narahat ola bilirlər. Emosional olur, qışqıra bilir. Evə girən kimi qışqır üstünə, əlini spritləməmiş ara girə bilirsən. Və bu şəkildə digər üzvlərin də əsəblərinə təsir edə bilirlər, emosional olaraq. Babək bəy vurğuladı ki, fobiya insanın şuurlu olaraq yadında saxlamayacağı bir zamanlardan belə başlaya bilir. İnsan bugün onları xatırlamır, amma şuuraltısı mütləq xatırlayır. Və ki, irəli yaşlarda, 35 yaşında, 45 yaşında, 50 yaşında, 60 yaşında belə fobiya başlaya bilər. Yəni, bunun yaşı yoxdur. Qadınlar daha emosional olduğu üçün onlarda fobiyaya daha çox rast gəlirik. Ailənin, yaxınlarının, ata evinin problemlərini də öz üzərinə götürüb qorxuya çevirə bilirlər. Qorxular insan həyatında sadəcə olaraq qorxu olaraq qalmır. Bunlar fiziki xəstəliklərə də çevrilə bilir. Bəzi hallarda yəni özünü tutursan, yox, mən qorxmuram, girirsən liftə, amma bədənlər simptom verə bilirsə, sıxıntını orada hiss edirsənsə, bu o demək deyil ki, sən buna qarşı qalib gəldin. Bu o demək ki, sən özün-özünü manipulyasiya elədin. Burada diqqət olunacaq məqam var. Paraşütdən tullanıb bir dəfə paraşüt açılmayıb, təsadüf nəticəsində sağ qalıb, amma onda qorxu yaranıb. Və ikinci dəfə yox, mən bu qorxu ilə yaşamayacam deyən adam yenə paraşütdən tutan, sağ-salamat üçün və qorxu yox ola bilir. Emosiyanın gücü çox şiddətlidirsə, bu tövsiyə olunmur. Valideynlərin əksəriyyəti özlər də bilmədən uşaqlarda travmalar yarada bilirlər. Əziz valideynlər, bu məsələlərdə çox diqqətli olmaq lazımdır. Kiçik yaşlarından sənin yaxşılığın üçün edirdim fikirləri ilə övladınızın gələcəyini, sağlamlığını, psixologiyasını riskə atmayın. Yeməni yeməsən, polis gələcək səni tutacaq. Yeməsən, məsələn, yatmasa, xoxan gələcək səni aparacaq şəklində ilkin olaraq qorxuları başlayırlar yükləməyə. İndi isə keçək məşhurların fobiyalarına. Gözəllər gözəli Megan Fox kağıza toxuna bilmir. Johnny Depp-in qorxusu isə uşaqlıqdan qalmadı. O hələ indiyə qədər də klonlardan qorxur. Cameron Diaz, gözəl aktrisa qapı cəftələrindən qorxur. Yaxşı ki, ona hər zaman qapı açanlar var. Məşhur Hollywood aktrisası Nicole Kidman'ın qorxusu isə kəpənəklərə qarşıdır. Shakira isə yemək bişirməkdən qorxur. Düşünürəm ki, bu onun özünə sərf edən fobiyadır. Şaban kimi tanıdığımız Kamal Sunal'ın da təyyarə fobiyası var idi. Həmişə uzun səfərlər üçün belə avtomobildən istifadə edirmiş. Bu dəfə isə o təyyarəyə minməli olduğu üçün çox həyəcan keçirir. Film çəkiliş var, məcburam deyir və təyyarə qalxan kimi aktyor infarkt keçirərək vəfat edir. İnsan psixologiyası çox güclüdür. Həm bizə çox yaxın, həm də bizə çox uzaq.